8 Mart gəlir. Bugün haqqında ilk nə xatırlayırsınız? Məsələn, mənim uşaqlıqdan yadımdadır ki, qadın müəllimlərə sinif adından pul yığıb verməliydik. Bir də bilirdik ki, 8 Mart ətir, gül, kosmetika dəsti almaq günüdür. Həm də hədiyyəni evə aparmağa utanıb rəfiqəsinə verən qızların günü idi. Reklamlardan da eşitmişdik ki, 8 Mart zərif qadınların, gözəl qadınların bayram günüdür. Amma 8 Martın həqiqətən də zərifliklə, gözəlliklə əlaqəsi var. Bugün tarixə necə düşüb? Hələ 1908-ci ildə Nyu-Yorkda sosial-demokrat qadın hərəkatının təşəbbüsü ilə 15 mindən çox qadın yürüşə çıxmışdı. O vaxt qadınlar gündə 16 saat işləyirdilər. Əmək haqqları isə yaşayış minimumundan da aşağı idi. Onlar 10 saatlıq iş, ədalətli maaş və seçki hüququ tələb edirdilər. Düzdür, bizdə var, amma istifadə eləmirik. 1910-cu ildə Kopenhagendə əməkçi qadınların beynəlxalq konfransında Clara Zetkin Beynəlxalq Qadınlar Günü ideyasını irəli sürdü. O deyirdi ki, hər il eyni gündə dünyanın bütün ölkələrindəki qadınlar küçələrə çıxaraq öz haqlarını tələb eləməlidirlər. Bundan sonra dünyanın bir sıra ölkələrində hər il mart ayında qadınlar kütləvi aksiyalar, mitinqlər, yürüşlər keçirərək öz haqları uğrunda mübarizə aparırdılar. Bəli, düz başa düşdünüz. Bugün mitinq, yürüş günüdür. 1975-ci il martın 8-i BMT Beynəlxalq Qadınlar Gününü qeyd etdi. Elə o vaxtdan bəri hər il bugün qadın haqları uğrunda mübarizəyə həsr olunur. Hər ilin özünə aid mövzusu da var. Məsələn, zorakılığın ləğvi, qadın birliyi, cəzasızlığa son və s. Təəssüf ki, biz tariximizi və keçmişimizi unutmuşuq. Amma 8 Martın hədiyyələrlə əlaqəsi yoxdur. Bugün etiraz günüdür. Ona görə də 8 Martda niyə aksiya eləyirsiniz şikayətlərini eşitmək bizə qəribə gəlir. Düzdür, heç də hər kəs aksiyada iştirak eləmir. Kimisi özünü hazır hiss eləmir, kimisi şəxsi problemləri mane olur, kimisi işini itirməkdən qorxur. Amma 8 Martda etiraz aksiyalarını başqa şeylə əvəzləmək, Novruzda səməni qoymaq əvəzinə yolka bəzəmək kimidir. Odur ki, biz öz günümüzü necə lazımdırsa elə də qeyd eləyəcəyik.